Bugün Bakı Dövlət Universitetinin 2 saylı yataqxanasında zəhərlənmə hadisəsi baş verib. Məlumata görə həkimlər Mətbuat küçəsi 36 ünvanına çatdıqda otaqda huşsuz vəziyyətdə 3 tələbə qız aşkarlayıblar. Huşsuz vəziyyətdə tapılan qızların ağızlarından qan gəlib. Zəhərlənməsi ehtimal edilən qızlardan biri artıq dünyasını dəyişib, ikisi isə kritik vəziyyətdədir. Onlar təcili tibbi yardım avtomobili ilə 1 saylı kliniki tibbi mərkəzə çatdırılıblar. 20-22 yaş arası olan qızların vəziyyəti ağırdır. Səhiyyə Nazirliyindən məlumat təsdiqlənib, qeyd edək ki, 2 tələbənin müalicəsi davam etdirilir. Çünki bu uşaq Balakəndlidir, Balakəndə yaşayır. Biz də bir burada yaşadığımız üçün gəlmişik dəstək verməyə. Şurada kimdən gedirsiniz? Həmidə İbadovadan. Sizdə hansı təşkilatdır? Bizim Leykemə ilə Mübarizə İctimai Birliyidir. Qan xərçəngi ilə biz məşğuluq. Qan xərçəngli insanlara kömək edirik. Yəni, o da bizim könüllümüzdür. Xəstələrlə yaxındır. Necə? Xəstələrlə şəxsdir. Bəli, bəli, bəli. Həmidə İbadovadan. Yəni, özüm də xəbəri işlədən kimi gəldim. Əlimdə işlə gəlməsə də yenicə, heç olmasa dəstəyimizi. Biz bilmirik, yəni mən özüm də görməmişəm onu. Yaxınları dedi ki, yaxşıdır, özünə gəlib. Bəs vəfat edəndən bağlı xəbəri var? Vəfat edən bir xanım var, deyir. Onu tanımıram, ona görə, ya da o da tələbədir. Yəni, onu tanımıram mən. Yəni, onun haqqında heç nə deyə bilmərəm. Məlumat verərdiniz də bizə. Nə bağlı istəyirsiniz qapını? Məlumat verin. Bağlı, biz sizdən məlumat soruşmasıdır. Mən axırana, mən məlumat verdim.